İsrail qüvvələrinin blokadasında olan Qəzzada humanitar böhran dərinləşir. Su, elektrik, qida və digər məhdudiyyətlər səbəbindən anklavın cənubundakı Rəfah şəhərinin sakinləri yemək və çörək bişirmək üçün odundan istifadə etməyə başlayıblar. Qəzza zolağında yağış mövsümünün başlaması isə kanalizasiya sisteminin daşması və xəstəliklərin yayılması təhlükəsini yaradıb. Yanacaq çatışmazlığı ucubatından kanalizasiya sisteminin nasos stansiyaları, su təmizləmə qurğuları işləmir. Ümumdünya Səhiyyə Təşkilatı növbəti dəfə bu barədə xəbərdarlıq edib. Biz xəstəliklərin yayılacağından çox narahat oluruq. Yağışlar mövsümüdür. Qarşıdan qış gəlir. Çadırlar adamla doludur. Su yoxdur, sanitariya pis vəziyyətdədir. Səhiyyə Nazirliyi, Fələstinli Qaçqınlarla İş üzrə BMT Agentliyi və Ümumdünya Səhiyyə Təşkilatı 70 min kəskin respirator infeksiya, 44 mindən çox diareya, 808 su çiçəyi, 14 mindən çox dəri xəstəliyi, həmçinin A və B hepatit halları qeyd alıb. Xəstəxanaların 75% işləmir, ya da bir hissəsi işləyir. Döyüşlərə gəlincə, Fələstin tərəfinin məlumatına görə, İsrail hərbçilərinin Qəzzadakı son hava zərbələri nəticəsində Həmasın liderlərindən biri olan Fələstin Qanunverici Şurasının vice-spikeri Əhməd Bahar öldürülüb. İsrail ordusu məsələ ilə bağlı şərh verməyib. İordan çayının qərb sahilində isə İsrail hərbçilərinə hücum cəhdi olub. Hebron şəhərində nəzarət buraxılış məntəqəsində silahlı şəxslər avtomobildən hərbçilərə atəş açıblar. Cavab atəşi ilə silahlı şəxs və avtomobilin sürücüsü öldürülüb. İsrail tərəfdən xəsarət alanların olmadığı bildirilir. Yeri gəlmişkən, İsrail hərbçiləri İordan çayının qərb sahilindəki Cenin şəhərində geniş miqyaslı reydlər keçiriblər. İsrail Müdafiə Qüvvələrinin məlumatına görə, əməliyyat zamanı silahlılar İsrail hərbçilərinə doğru atəş açıblar. İsrail tərəfi isə buna cavab olaraq silahlılara dron zərbəsi endirib. Nəticədə 5 silahlı ölüb. İbn Sina xəstəxanasında gizlənməyə cəhd edən daha 7 fələstinli isə sərhəd polis tərəfindən saxlanılıb. Xavər Əliyeva, Zümrüd Hüseynova, İlkin Əli, ASTV Xəbər.